Bugün olan xəbər başlıqlarını diqqətinizə çatdıram. Əli Əsədovdan 5 barmaq dağı ilə bağlı qərar. Erdoğan'ın başlattığı hərajda bir yeşik balıq 1,7 milyon liraya satıldı. Bakıda 1 manatlıq taksilər ləğv olunur. Xəzər TV-də nə baş verir? Murad Dadaşovdan açıqlama. William Hacıyev də məhkəməyə çıxarılır. Rüşvət alan daha bir vəzifəli şəxsə cinayət işi açıldı. İlham Əliyev bu ASC-ni ləğv etdi. Koronavirus peyvəndi kimlərə vurulmalıdır? Hikmət Hacıyevdən Şahbaz və Dilqəmlə bağlı açıqlama. Hər kəsdən xahiş edirik ki, xəbərə keçmədən öncə videonu bəyənin və rəy bölməsində fikirlərinizi bildirin. Dünyada və ölkədə baş vermiş ən son xəbərləri bizdən izləyin. Bunun üçün kanala abunə olmağı və bildiriş simvolunu açmağı unutmayın. İndidən təşəkkürlər. Azərbaycanın işğal olunmuş ərazilərində koronavirusla bağlı kəskin vəziyyət var. Ermənistan rəhbərliyi isə bununla bağlı faktları gizlətməyə çalışır. Yeni Sabah xəbər verir ki, bunu Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev ITV-yə açıqlamasında deyib. Hikmət Hacıyev bildirib ki, pandemiya dövründə soydaşlarımız Dilqəm Əsgərov və Şahbaz Quliyevin səhhəti ilə bağlı vəziyyət Azərbaycan tərəfindən rahat edir. Ermənistanın və işğal olunmuş ərazilərdəki həbsxana şəraitində penitensiar müəssisələrdə qanunsuz saxlanılan soydaşlarımızın səhhəti ciddi bir müzakirə mövzusudur. Çünki istisna deyil ki, Ermənistanın bu saxlama müəssisələrində həbsxanalarda koronavirusla bağlı acınacaqlı bir vəziyyət hökm sürür. Azərbaycan tərəfi soydaşlarımızla bağlı məsələni həmişə gündəmdə saxlayır. Hazırda Dilqəm Əsgərov və Şahbaz Quliyevin səhhəti ilə əlaqədar məlumatları biz Beynəlxalq Qızıl Xaç Komitəsi vasitəsilə alırıq. Ancaq hər fürsətdə Minsk qrupunun həmsədirləri qarşısında da daim bu məsələni qaldırırıq ki, onların azad olunması təmin olunsun. Koronavirus peyvəndi bu xəstəliyi yüngül formada simptomları olmadan keçirən insanlara vurulmalıdır. Konkretas xəbər verir ki, bu sözləri Rusiya Səhiyyə Nazirliyi Gamalay adına Milli Epidemiologiya və Mikrobiologiya Tədqiqat Mərkəzinin direktoru Aleksandr Ginsburg deyib. Əlbəttə ki, peyvənd simptomsuz və yüngül xəstələrə lazımdır, deyə alim bildirib. Bakıda yeni ekspres taksi xidməti yaradılacaq. Bunu trendə açıqlamasında Bakı Nəqliyyat Agentliyinin hüquq şöbəsinin müdiri Hikmət Babayev deyib. Onun sözlərinə görə bu məsələ agentliyin təşəbbüsü ilə müzakirə edilən yeni konsepsiyada öz əksini tapıb. Həmin taksilər birbaşa marşrut üzrə hərəkət edəcək. Bu taksilər fəaliyyətə başlayandan sonra pərakəndə halda işləyən 1 manatlıq taksilərin fəaliyyətinin qarşısı alınacaq. Ekspres taksilər sərnişinlər üçün tənzimlənən formada fəaliyyət göstərəcək. Hikmət Babayev bildirib ki, hazırda müxtəlif istiqamətlərdə 1 manatlıq taksilər pərakəndə vəziyyətdə fəaliyyət göstərəcək, bir dayanacaqdan digər dayanacağa sərnişin daşımaqla məşğuldur. Həmin taksilər tənzimlənmədiyindən avtobus dayanacaqlarına daxil olur, dayanacaqlarda və yollarda tıxaclar yaradır. Bu da sərnişin və sürücülərin haqlı narazılığına səbəb olur. Son günlər Xəzər TV-nin əməkdaşlarının işdən azad olunması ilə bağlı məlumatlara tez-tez rast gəlir. Bəzi aparıcılar öz istəkləri ilə işdən uzaqlaşdırdıqlarını desələr də, digər ilə bağlı qaranlıq məqamlar mövcuddur. Məsələ ilə bağlı News 24 azı açıqlama verən Xəzər TV-nin rəhbəri Murad Dadaşov son hadisələrin yaranma səbəblərini və nədən qaynaqlandığını belə izah edib. Hazırda son məsələlərlə bağlı açıqlama vermək çətindir. Çünki bəzi məsələlər var ki, təsisçilərimizlə onları təsdiqləməliyik. Biz dalğanı inkişaf etdirmək istəyirik ki, gələcəkdə sevilən, seçilən bir kanal olsun. Bu baxımdan hətta bəzi verilişləri Dalğa TV-də yayımlamaq fikrindəyik. Hansı verilişlər gedəcək, hansılar qalacaq, bu pandemiya və reklam bazarı ilə bağlı nüanslardır. Həmçinin verilişlərin tərtibi məsələsində məlum səbəbdən tamaşaçıları dəvət edə bilmirik. Zahar Kemal və digər aparıcılar öz fəaliyyətlərini davam etdirirlər. Onlar işdən azad edilməyib və tamaşaçılar tərəfindən sevilən simalardır. Sadəcə olaraq həmin şəxslərlə bağlı Xəzər televiziyasında yeni layihələr nəzərdə tutulub.
Baş nazir Əli Əsədov Azərbaycan Respublikası ərazisində dövlət mühafizəsinə götürülmüş daşınmaz tarix və mədəniyyət abidələrinin əhəmiyyət dərəcələrinə görə bölgüsünün təsdiq edilməsi haqqında Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2001-ci il 2 avqust tarixli 132 nömrəli qərarında dəyişiklik edib. Bununla bağlı Nazirlər Kabineti məlumat yayıb. Dəyişikliyə əsasən 5 barmaq dağı dövlət tarix mədəniyyət və təbiət qoruğu, ölkə əhəmiyyətli daşınmaz tarix və mədəniyyət abidələri siyahısına daxil edilib. Erdoğan'ın başlattığı hərajda bir yeşik balıq 1,7 milyon liraya satıldı. Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan'ın iştirak etdiyi su məhsulları ov mövsümünün açılışında Giresun'daki sel fəlakətindən zərər çəkmiş vətəndaşlara dəstək məqsədi ilə keçirilən hərajda satışa çıxarılan bir yeşik balıq 1,7 milyon Türk lirəsinə satılıb. Bu barədə Hürriyet məlumat yayıb. Sözü gedən hərac 10 min Türk lirəsi ilə start götürülüb və iş adamı Cemil Kazancı hərajın qalibi olub. Dövlət Təhlükəsizlik Xidmətinin keçirdiyi əməliyyat nəticəsində həbs edilən İmişli rayon icra hakimiyyətinin sabiq başçısı William Hacıyev bugün məhkəməyə çıxarılacaq. Konkret az xəbər verir ki, mayın 6-sında barəsində 4 aylıq həbs qətimkan tədbiri seçilən Hacıyevin həbs müddəti bir neçə gün sonra başa çatır. Buna görə istintaq onun həbs müddətinin uzadılması üçün məhkəməyə təqdimat verib. İşə Səbail rayon məhkəməsinin hakimi Mədinə Bağırovanın sədrliyi ilə baxılacaq. Respublikamızın bəzi regionlarında melioraysiya və su təsərrüfatı sahəsində son dövrlərdə yaranan problemlərin aradan qaldırılması, əhalinin su təchizatının daha da yaxşılaşdırılması üçün proqram xarakterli ardıcıl tədbirlər görülməkdədir. Konkret az xəbər verir ki, bu barədə Baş Prokurorluğun mətbuat xidməti xəbər yayıb bildirilib ki, belə tədbirlərdən biri daxil olmuş vətəndaş müraciəti əsasında Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsi tərəfindən aparılan araşdırmalarla Azərbaycan Respublikası Melioraysiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin Qobustan Qış Otaqlarının Su Təminatı Sistemlərinin İstismarı İdarəsinin müdiri işləmiş Pənahov Rövşən Pənahoğlunun həmin idarənin çilingəri və sürücüsünün əmək stajı hesablanmaqla işə gəlməmələrinin şərait yaratması müqabilində onların əmək haqqı kartlarını alıb özündə saxlamaqla karta mədaxil olunan pul vəsaitini hər ay nağdlaşdıraraq 2017-ci ildən 2020-ci ilə kimi olan müddətdə 10.239 manat məbləğində pul vəsaitini rüşvət qismində almasına əsaslı şübhələr müəyyən edilib. Bundan başqa Rövşən Pənahovun həmin vəzifədə işləyərkən şəxsən və digər şəxslərin vasitəsilə 2017-2019-cu illər ərzində idarənin işçisi kimi rəsmiləşdirilən digər şəxslərin adına açılan əmək kartlarından pul vəsaiti hər ay nağdlaşdırılmaqla 36.980 manat, habelə idarəyə rəhbərlik etdiyi 2009-2019-cu illər ərzində idarənin balansında olan nəqliyyat vasitələrinin xidməti istifadəsi üçün verilən yanacağın bir hissəsini yanacaq doldurma məntəqəsinə sataraq 36 min manat olmaqla ümumilikdə 72.980 manat məbləğində dövlət əmlakının mənimsəməsinə də əsaslı şübhələr yaranıb. Qeyd edilən xüsuslarla əlaqədar olaraq Baş İdarədə fakta görə Cinayət Məcəlləsinin 179.3-cü küllü miqdarda mənimsəmə və ya israf etmə, 311.3-cü təkrar rüşvət alma, 311.2-ci maddələri ilə küllü miqdarda rüşvət alma cinayət işi başlanıb. Hazırda cinayət işi üzrə qeyd olunan qanunsuz halların ətraflı yoxlanılmaqla təqsirli şəxslərin tam dairəsinin müəyyənləşdirilərək məsuliyyətə cəlb edilmələri istiqamətində zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Azərgold Qapalı Səhmdar Cəmiyyəti əlvan metal filizi yataqlarının işlənməsi ilə yanaşı, dəmir filizi yataqlarının işlənməsi ilə də məşğul olacaq. Konkret az xəbər verir ki, bu barədə Prezident İlham Əliyev müvafiq sərəncam imzalayıb. Sərəncamla Azərbaycan Respublikasında iqtisadi islahatların davam etdirilməsi, ölkənin metallurgiya kompleksində sağlamlaşdırma və inkişaf tədbirlərinin həyata keçirilməsi məqsədi ilə Azərgold QSC ölkə ərazisində dəmir filizi yataqlarının öyrənilməsi tədqiqini, kəşfiyyatını işlənilməsi
işlənməsini və idarə olunmasını bu sahədə yeni texnologiyaların tətbiqini, maddi texniki bazanın müasirləşdirilməsini və ondan səmərəli istifadəni, habelə bu sahənin inkişafı ilə bağlı digər işlərin yerinə yetirilməsini təmin etməlidir. Sərəncamın digər bəndi ilə Nazirlər Kabinetindən daşkəsən filiz saxlaşdırma asicinin ləğv edilməsi ilə əlaqədar 2 ay müddətində zəruri tədbirlər görülməsi tapşırılır. Bu saatte çatdıracaqlarımız bu kadar. Akşam 21:00'da günün esas ve aktual haberlerini kaçırmayın. Bunun için kanala abone olup zıngrov düğmesini açın ki haberlerden anında haberdar olun.